buna dözebilmeyecek. Salam Qasım əmi, necəsiz? Salam Qalib. Sən burada nə inirsən? Ha? Bacımı gətirmişəm. Nə? Bacın içərdədir? Hı-hı. O, niyə bizə gəlib, hə? Elçiliyə. Qalib, sən çox əclaf adamsan, bunu bilirsən? Niyə əmi, mən neynəmişəm ki? Günahım sadəcə sizin qızınızı sevməyimdir. Hey, sakit! Ağzının danışığını bil. Hey, qulaq as. Sənə açıq aydın deyirəm. Mən sənə qızımı verməyəcəm. Axı, niyə vermirsiniz, ha? Bu nə sualdı verirsən? Nədir? Hələ sənə hesabat da verməliyəm? Yox, siz məni səhv başa düşdünüz. Demək istəyirdim ki, niyə mənə bu qədər nifrət eləyirsiniz? Hey, mənim sənlə işim yoxdur. Bundan sonra sənin də mənim qızımla işin olmasın. Başa düşdün? Bu onun hamiləliyinə görədir. Nə? Nə dedin, Əclav? Nə dedin? Sən nənəlişinə görə mənim qızımın həyatı məhv oldu. Sevin ki, belə sakitəm. Az danış, bacını da götür. İtil mənim evimdən. Onda deməli, Əlişir haqlıydı. Nə dedin? Sən nə dedin? Əlişir günahsızdır. Nə dedin sən? Onun hər sözü düz idi. Heç kim böhtən atmırdı. Bütün sözləri həqiqət idi. Hey, sən nə dediyini eşidirsən? Hə? Yalan deyirsən. Yalan demirəm. O günahsızdır. Sizin qarşınızda mən günahkaram. İndi günahımı yumaq istəyirəm. Hey, mənə qulaq as. Əmi, icazə verin, Gülnarə ilə evlənim. Mən öz övladını atıb gedən qorxaqlardan deyiləm. Sən elə həmin gün öldürmək lazım idi. Sən adam deyilsən. Heyvansan, heyvan. Ay Allah. Bircə qalib olmasın. Salam əleyküm. Salam əleyküm. Burada nə itirmişsiniz? Rədd olun burdan! Vay, siz nə deyirsiniz? Sizə dedim, çıxın gedin burdan! Ay. Aman Allah, gedək burdan, gedək. Tələsmə, dayan. Dedim, rədd olun! Tez ol, tez ol. Tez geçsinler. Nə olub, hər şey yaxşıdır? Gəl bura, əyləş. Hər şey yaxşıdır. Necəsən?